把汽车要烧着了。 يوتيوب ده لازم له اصلا مش عارفين يقوا هذا لازم هو عبد الجليل يا خذ له ماجد خودی بارکال ها با دوزی قدیش از چی بوده که با حق سال تدویر شکلی تو Gorman
sən ilə vələm ola. Sarı ya. Videoda rak kalalım. Hani o bazı bir tanesi aşağı yut çindiler ne çakın adı laksı kaldı. Laksı kaldı. Laksı kaldı. Laksı kaldı. Qiyamazı bir hecə danışanik. Ab, al, jo, amma o paşan olsun, sözə qata verə yonu ilk gəlir işanik bizə. Молодец. Чек. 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 Какие устройства эти будут, мы? İnşallah. Rax rax su çağındı raxımız su. Dünyəyə bizə məcəllə su çağındı. Gəlir çox alt su qıya qaraq su odu qoxsun. İki box qalar. Yi hağan o uşu hani bəhəm. Vaqe çox bir bax. Ahan o le. Çox ahan evin yətdə. Çox çiki uzun azıq indi ki Avropada dünya çempionatında baş var. İnşallah. Uşa Avropada daxil olacaq. İnşallah, inşallah. Otu belə bax ki bosun din az. Çox rosun ni hiç. İnşallah, inşallah, inşallah. Sonci gol vurur iyi də. Oyna onu bu gün olur alır. Tamuz cazı kardeşi. Abi bu kadar. Maşallah. Molodets. Molodets. Ece hamam hoca tebrik ki huzur aykır tebrik ki uyan abi. İnşallah inşallah İran Bey ve Bey Hamam da ver. Amazı bir abu aprazni tubuşun ab Abdülcəlil Şabanov so pabeda aprazni tubuşun jaqa. Qara qaylıq ya paşan ki o çintilərli çayxanadır. Efo Amazanın bu da. Amza. Dəli. Ну, а чай с маляр. Ну, это, я бы не могла его. Ну, я бы не могла его.